30 aprel buraxılış imtahanına düşə biləcək sual tiplərinə baxırıq. 9-cu sinif buraxılış imtahanlarından biridir. Yaxşı, 7-ci sualdan başlayaq. Children, cəm isimdir. Cəm isimlərin qarşısında "an" artiklı işlənməz. C, D, A variantları səhvdir. Növbətə hissədə cavabı verərkən "aunt", "xala", "bibi" deməkdir. Yəni qadın cinsidir. He ilə cavab verə bilməyəcəyim üçün B səhvdir. E variantı düz olmuş olur. Növbəti 8-ci sualımıza baxaq. Many book olmaz. Mendən sonra cəm isimcə, books olmalı idi. If you bread olmaz. If youdən sonra cəm isimcə, bread çörə sözü sayılmır. Muchdan sonra sayılmayən isimcə, water sözü sayılmır. Üç düzdür. A lot of-dan sonra həm cəm, həm də sayılmayən isim gəlir. Yəni 4-lə 5 də düzdür. Bu doğruuncu olur E variantı. Növbəti 9-cu sualımızda. She doesn't like dəzini veribdi, yəni inkar vardı. Biz dümlədə ikinci inkar olması nobody nothing verə bilməyəcəyimizə görə 3 4 cavab olur B variantı. Növbətə 10-cu sualımızda make up sentence cümlə qurmadı. These cars 5 2 1 were very nice. 4 3 5 2 1 4 3, yəni A variantı. Bu maşınlar çox gözəldir. 11-ci sualımızda doesn't go with the others. Deyil, bir söz digərlərlə uyumur. Yəni biri dördü eyni qəbildəndir, eyni sinifdəndir nədirsə, uyumluudur, biri fərqlidir. Headache baş ağrısı, toothache diş ağrısı, back ache çürək ağrısı, stomach ache qarın ağrısı, head ache amma mustache bığ bığ deməkdir. Buna görə cavab odur, C variantı. 12-ci sualımızda I know the poem by heart olacaq. By heart ə, əzbərdən demək bir ifadədir. Digərlərlə təbiəti işlənməz. 13-də nouns in the plural, cəm isimlər soruşur bizdən. A variantında mən, kişis sözü quz, qaz sözü, vəza hava sözü, forest, meşə. Bunlar təkdir. B variantı hamsi cəm isimdir, düzdür. C variantına interview, street, bag bunlar təkdir. D-də vocabulary, hey, prince son təkdir, olmaz. D variantda village, food, stable bunlar təkdir, götürmürük. B variant düzdür. Poems, şeirlər, people, insanlar, relatives, qohumlar, towns, şəhərlər, bedrooms, yataq otaqları. 14-cü sualımız prepositionda uh the may plane. Nəqliyyat vasitələri bayləcirlər. Cavab olur C variantı. Is it uh, interesting for you to travel by plane? Sənin üçün uh, təyyarə ilə səyahət etmək maraqlıdırmı? 15-ci sualda. Uh, nə işlədə bilər indi? To a book veribdi. Bu artıq mənanəyə görə seçilən bir şeydir. Cavab D variantı olacaq. I want to book a book in this uh, bookshop for my friend. Dostum üçün bu kitab mağazasından, dəftərxanadan, belə deyim, bir kitab kiralamaq istəyirəm. İcidə I want to study my lessons in my study now. Mən indi mütəaləmdə dərslərimi ə, oxumaq istəyirəm, belədir. Cavab olur D variantı. Nöbeti sualımız yani 16. sualımız. Bir saniye. 16. sualda demek bize ne diyor? Ə exclamation sentence, ne ida cümləsi. Bucket e, cəm e, təkdədir. Təəkküdün qarşısında e artiklı olar. A-da artikl yoxdur. B-də h-dan sonra e artiklı işlənməz. C-də cəm ismin qarşısında e artiklı işlənməz. D-də h-dan sonra artikl gəlməz. E variantı düzdür. Water lovely bucket of flowers which is. Deyəsə bunu necə də e, gözəl güllər buketidir sevimli yolda. 17-ci sualda a lot of animals. Animals cəmdədir, cəm isim, cəm xəbərlə işlənir. Uh, was is bunları atırıq. are də yox olmaz çünki sual cümləsi deyil. there are olacaq D variantı. 18-ci sualımızda uh, I started to uh, the work at 8 am and finished it at a, at never but half past 3 pm və yaxud da belə deyə bilərsiz 3.30 pm at uh, 2:30 pm nə işlədə bilərəm artıq? 2:30-da hələ də işləmiş olmalıyam. 3:30-da bitirmişəmsə 8-dən 3:30 aralığında bu işləyibdi. 2:30 aralığında nə olacaq? Artıq o işləmiş, işləməyə davam edəcək. Yəni I was working olacaq. 19-cu sualımızdakı The children tried to get up early in the morning, but mastan sonra to gəlməz a səhvdir. Uh, wasn't able verəmirəm z ilə voz yox verişlər çünki variable-ın uh, tosu çatışmır. haven't today bir şey yoxdur. sualın içəri özü ilə gəlməz b variantı. they couldn't move deyə bad istəyir. uşaqlar uh, tezdən uh, tez oyanmağa çalışdılar amma bədənlərinin tərfidə bilmirdilər heç. yəni bilmədilər. Sonra 20-ci sualımızda. When the fire broke out, I nə edəcəm? Vənən sonra tərəf keçmiş gərmən zamanıdır. Keçmiş gərmən zamanı gəncəklə uzlaşmaz, indici ilə uzlaşmaz. Ə, yəni watch da çıxıram, qaldım B və D-nin arasında. I were ilə yox, was ilə işlənirdi. Cavabımız olur D variantı. I was watching TV-mə televizor izləyirdim. 21-ci sualdır. Soldier əsgər sözüm ə canlı insan bildirən isimdir. Heroizm, qəhrəmanlıq bu da isimdir. İki ismin arasında huz işlənir. Huzdan sonra isim gəlməz. Humdan sonra isim gəlməz. Zətdən sonra isim gəlməz. Viçdən əvvəl canlı işlənməsi. Yəni cavabımız olur təkcə 5. Sonra 22-ci sualda düzgün cümlələri soruşur bizdən. We can't make they make tosuz məsdərlə işlənir. To, to verəmərəm. Yəni 1 və 2 sətir 3, 4 isə düzgün variantımız olmuş olacaq. Cavab olur 3, 4. Videonu bəyəndisə like etməyi, kanala abunə olmağı, şərhlər bölməsinə öz fikirləri bildirməyi unutmayın.